salam əziz dostlar. Biz çox maraqlı bir insanın evinə qonaq gəlmişik. Yəni bu gün Ulduzlu Yayım Toylar Kralının evində baş tutacaq. İnanıram ki, çox maraqlı olacaq, çünki qapılar açıq, bizim yolumuzu gözləyirlər. Salam. Vay! Vay! Azad Azərbaycan. Günay xanım, xoş gəlmisiniz. Çox sağ olun. Fatmayı bağlarında sizi görməyə çox şadım. Ala, avara, qoyunu qırağa. Səməd müəllim, bax bu tort sizə. Vay, ay, vay, vay. İlk dəfədir gəlmişəm. Deyəm, aç bunu baxaq, aç bunu baxaq. Tortun gözəliyinə baxın. Ay Allah, ay Allah. Toylar kralı. Ay Allah, ay Allah, təşəkkür. İllər keçsə də o ad sizin üzərinizdən götürülmür. Sağ olun, təşəkkür edirəm. O gün olsun götürülsün inşallah. Daha xalarsız, dəbəsdir. Toylar kralı. Bu titulu kimə verərdiniz? Bu titulayı... Dayanmışam da yanında, necə, o nə sualdır? Kim layiq oldu gələcəkdə? Hələ özüm cavanım, nə yaşım var mənim? Amma istəyənlər var ha, bu titulu. Bəli, bəli, əlbəttə istəyənlər var. Kim layiq oldu? Kim layiq? İstəyənlər yox, özünü öldürənlər var. Özünü öldürənlər var. Hətta, hətta. Mütləq, kim layiq oldu, onu verəcəkdə. Bunu kəsməliyik. Lazımdır, lazımdır, ver Rəvana. Rəvan, götür onu. Mikrofonlu, taclı. Yəni, bu sizin üçün səbətlərim. Çox sağ olun. Mən ilk dəfədir Fatmaya bağlarındayım. O qədər xoşuma gəldi ki, bir huzur var burada, bir səliqə sahman var, qarışıqlıq yoxdur, yollar geniş, adamın ürəyi açıldı. Burada yaşayırsınız, Səməd müəllim? Bəli, bəli, deməli, artıq 30 ildir bu bağ. Bağa 30 il bundan qabaq köçmüşəm. Burada mənim sağ tərəfdə bacanağım yaşayır, sol tərəfdə yaxın qovum yaşayır. Xahiş edirəm, gedir mənim bağmanım, bağmanımın ailəsi ilə tanış olun. Rəvan, tut bunu tez, gəlin bura. İki mərtəbəli evdir, Səməd müəllim? İki mərtəbədə eviniz? Yox, bir mərtəbə, o da mansarddır. Mansard, hə. Mansarddır, sonra qalxıb baxalım. Hə, oradan da çəkmişim. Bilirəm ki, böyük səliqə saman vardır. Mən istəyirəm sizi tanış edəyəm. Mənim bacım ki, artıq 7-8 ildir mənə qulluq eləyirlər. Adınız nədir? Arzu. Arzu xanım, neçə ildir burada yaşayırsınız? 6. 6 ildir. Bu bağa siz baxırsınız. 7 ilin içindədir ki, biz bu bağa baxırız. Səməd müəllim, ildə neçə dəfə gəlir bu bağa? Çox, çox. Hər həftə ki, yanımızdadır, hər həftə. Yaxşı, gəlin, gəlin indi bura. Bu niyə tüşsüləmir? Samavar! Tez, samavar! Sakin, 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 sakin olun. Acıblar bəlkə, acıblar. Deməli, bunlar, yox. Bunlar məni elə tanıyırlar, bunlar məni elə çox istəyirlər ki, mən şəhərdən çıxıram. Bunlar hiss edirlər ki, mən gəyirəm bağa. Valla, valla gəlir. Çox, çox, baş qulağımız getdi. Baş qulağımız getdi, getdik, getdik. Qulağımız gəldi deyəsən. Görün, kim gəlir bura? Aa, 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 aa. Əlim elə deyək. Da. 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 Ya, yaxşı subal vermişdiniz. Fatmayı bağlarında ilk dəfədir. İlk dəfədir Fatmayı bağlarında gəlib. Günay xanım. Adı kosmosda gəlmiş. Onun kimi bir şeydir. Nə danışırsınız? Günay xanım, bir dənə söz deyim sizə. Fatmayı bağları ən qədim bağlarıdır. Ən şəfalı, şəfalı bağlarıdır. Və... Sən nə danışırsan, bir daha deyək. Bir dənə Fatmayıdan başqa da Abşeron bağı yoxdur, kəndi yoxdur. Bir daha deyək. Və şuvalan. Bərdəkə, Hökmalı, Qobi, Zirə, Düzdəy, Zirə, Türkan, Əmirəcan, Zabran, Mehdiabad, Alam, Saham, Alam, Alam, Mərdəkə, Mərdəkə. Sizin bağınız Mərdəkəndədir? Mən bağım əl yerdədir. Zoratda da var, sarayda bacım günü yaşı. Bütün ailəm Azərbaycan mənim canım ciyərəm. Hörmətli Aqsaqqalar, xarş eləm, davə eləməyin, keçək süfrə başına. Görək nə var, nə yox. Davə eləmir, söhbət eləyirik. Bələ, kitab dil danışıq, Abşeron belə gəldi. Siz neçə illərdə davə eləyirsiniz? İndi yenə... Davə eləmirik, bizə söhbət eləyirik ki, toylar biraz da çox olsun. Siz söhbəti belə eləyirsiniz, görün davanı necə eləyirsiniz. Siz alə, kimin ideyasıydı ki, qalmaqal qurub bu qədər cəmaatı aldadasınız? Bəyəm, ideyədir, qalmaqalına ideyə olur. İdeyəli ki... Biz qalmaqal qurmam, mən olduğunu demişəm də, mən nə var, nə demişəm. Səməd görüm, toyları yoxdur, mən biraz... Bir sən anti-reklam hələ özü ən böyük reklamdır, bildiniz? Yəni, bilirsiniz, yatmışları oyadırıq biz ki, Səməd var ha.
Kim dedi ki, gəl qalmaqal edək? Yox, elə söhbət. Olmadı. Bu söhbəti danışacaq orada. Bu maşına gəlmək istəyirəm. Avtomobil sizin özünüzündür? Xeyr, prokatdır. Kirayə götürmüşüm. Kirayə götürmüşüm, qızımdan almışım hələlik. Özünüzün yoxdur avtomobil? Özümüzün heç tramvayım yoxdur, nəinki avtomobilim. Avtobusa gəlib gələm sizi kimi, taksinə gedirəm. Amma mən işitmişəm ki, sizin yaxşı evləriniz var, Fəvvarələr meydanında. Evlərim Fəvvarə meydanındadır. Bax, Sovet ərazisindədir. Fəvvarə meydanı, orada hava yoxdur. Mən oraya heç vaxt gedirəm. Özü mən yuxarı mələdə böyümüşəm. Fəvvarə meydanı bizim üçün həmişə aşağı olub, orada havasızlıq var. Targov demək istəyirsən də, mən biləm nə deyir. Yox, oradan 2-3-dür yuxarıya. Gəlin bura dayı, gəlin bura, gəlin bura. Mərkəz onu vermək var, çum deyilmək var. Nə var burada bax? Üst küsəsi. Kirayə vermişsiniz, hə, Əli müəllim. Neçə vermişsiniz oranı? Kimi kirayə verir? Kirayə verməmsiniz evi? Ay, oğlum yaşayır, birində qızım yaşayır, birində yoldaşım yaşayır. Mən kirayə zədə vermirəm, yox. Əslində, Əli Mirəliyev ən zəngin insanlardan biridir. Təsəvvür edin, Targovda 3 dənə evi var. Targovdan yapışı var, Targovdur, Baksovetdir. Olsun, Baksovet. Baksovet, Baksovet, Baksovet. Bir əlli oynayıram, arasın. Hələ bir dənə sürpriz qonağımız var. Bugünlərim bu bağ mövsümünün açılışı. Bağ mövsümünə bizim yığışmamız. Bu bəladır bu, görürüm. Bizim de sənə kimi bizim oxumaqdan qabaq bir dilə öyrəndim. Onda siz basketbol oynayın. Sonra tenis oynayın. Top atırıq. Tenis stolunuz haradadır, orada gedərik. Daha sonra oturarıq. İstəyərdik uşaqlar. Bax, bu Fatmayı bağlarında yerləşən Səməd Səmədovun bağını, evini qəşək-qəşək çəkək. Çox rahatdır yaşayış üçün. Bunlar hamısı, bunlar hamısı oruçluqdur, bekarçılıqdır, kasıbçılıqdır. Oturmuşam bağda, deyirəm, ay Allah, neyliyim, əlimi də aşağı. Bir dənə elan verdim ki, burada usta... Yuxarı vaxtı olacaq. Burada usta... Burada Versepet ustası deməli yaşayır. Ümumana da verdim. Bir də gördüm ki, cəmat gəldi, yay qabalıdır. Siz düzəldirsiniz, inanan daşa dönsün. Yo, mənim nəvələrimin kimi. Nəvələrimin kimi. Bu Versepeti alıb ki, uşaqlar sonra əvvəla. Yo, özüm sürürəm. İndi maşını xotlayan da benzinlə gedir axı. Bunda dizil də var, ev yox. Yenə də puldur da. Bu Versepet, mən bunu yağıyor, benzini özü gedir də. Necədir? Əliməli. Sürəsiz velosiped. Səməd Səmədova velosiped sürmək təklifim Əli Mirəliyevi bir balaca qıcıqlandırdı. Görün, neynədi? Neysə, mən sürə bilmərəm, ha? Ala, ha? Ala, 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 ala! Sağ ol! Sağ ol! At sürmüşüm, halal. Halal olsun, halal. Doğrudan. Özü verir, Quran haqqı. Ara halal, halal, halal. Köhnə dostlar deyəsən, bir-biri ilə yarışırdılar. Yaşı 72-ni adlayan xalq artisti tenis masasına keçdi. Meydan suladı, rəqib aradı. Əli, oynaya bilmişəm. Bir dəqiqə, bir dəqiqə. Bəni görürüm, hala. Kim uduzdu çıxır da, Əli müəllimdə. Kim uduzdu çıxır. Mən oynaya bilmirəm, axı da sənə burada. Otur, mən darıq oyuna bax. 4-2, 4-2. 4-2. 4-2 Səməd müəllim udur. 5-2. Xeyr ola. Gəldi, keçdi, ora tutmaq. Keçmədi, keçmədi, keçmədi. Yox, düzdür, düz oynayın. 6-2. Əlindən bir dəqiq, bir dəqiq, mən ölüm, mən ölüm, bir dəqiq. Canlıq elədi. Yaxşı, yaxşı. On eləyəcəm, on. Ver mən də uduzum. Onacan, onacan. Onaya bilirsən sən? Onacandı, Günay. Tural, git kursa, kursa git. Bəd, bax, heç oynaya bilmir ki. Əhla. Aa, onu yerə düşmürsən. Sən bax. Ana teşti, patoloku de. Bizim ev kisim olur, deyə patoloku yoxdur. 2-2. Əbba! Səməd müəllim. Biraz beni görün. 2. Səməd müəllim, bu şəkillər kimindi? Mənim ailəm, kızım, nəvələrim, yoldaşım. Yoldaşınız haradadır? 2-1. Yoldaşım, hələ köçməyiblər. Mən sizə görə gəlmişəm bura. Ay Allah, çox sağ olun Səməd müəllim. Ay! 2-2. Əli müəllim, bu danışmaq deyil, hamı bağlayasınız. Oynayın. Aha! Aha! Aha!
Təbrik edirəm, təbrik edirəm. 3-2. Çempion. Çempion, çempion. 3-2. Gəlin, açın. Səməd yenə olsun. Saata bax oğul, acından ölürəm. Gəlin. Saat 8-ə qalır, hələ darıxmır. Bir yerdə olmuşdu sənsə verilişdə? Bir yerdə olmuşdu verilişlərdə? Bəli. Dəfələrlə. Mən bir açıqlanma verim, belə uşaq dələ, cavan dələ. Satsın mənim yaşıma. Mənim biz Səvənlə 40 ildən çoxdur ki. Çoxdur. Bir sənətə qulluq edir, bir sahəyə, yəni incə sənətə. O vaxt incə sənət dilindir, show business deyirlər, təzad qoyublar bizə. Müasirləşib də. Müasirləşməyib, daha da bizi bilə salıblar, bizi bu adına. Hamı show business, show... Və sənət, sənətkarlıq arda qaldı. Əli müəllim, siz niyə bir xeyli vaxt sustunuz və production-ın bir layihəsi var idi? Birinci dəfə orada başladınız danışmağa. Bəs niyə o vaxta qədər danışmadınız ki, haradaydınız? Deməli, mənim 90-cı ildə yanvar hadisələri, şəhidlərimiz bu. Bu birinci səbəb o oldu, müharibə zad. Yəni, 20 yanvar hadisələri. 91-ci ildə təzə istəyirdik ki, bu illərin verək, bizim Gülara Danılcımız, Danılcımız rəhbəri, bizim əzizimiz Gülara xanım, gözəl piyanistimiz Gülara Aliyeva, faciəli ölümü səbəb bu idi. Və mən orada sındım, elə bil ki, bütün qolqanadım getdi, arxam getdi. Çünki Gülara xanımla məni tanıyıblar. Nəinki mənim, o ən qədər Yalçınızda da, Hüseynə Qadiyev, Akı İslamzada, Xədicə Abbasov, Flora Kərəmova. Yəni, ilk addımımızı biz... Təklif var maşa arxasında, sizə qurban. Acından ölürsün Səməd mənim. Sən qoxmaqmar. Gedək, o şəkillərdən də bildiniz də Səməd müəllimin ailəsini bugün şəkillərdə görəcək. Çünki təkcə özü gəlib bura. Gəlin, gəlin, gəlin. Yemək masası hazır olana qədər fürsətə əldən verməyib Səməd Səmədovun dillər əzbəri bağını gəzdi. Ay günay, deməli yay vaxtı biz bazar bilmirik nədir. Soğandı, kartofdu. Deməli, keçən il 100 kilo kartof götürüblər burdan. Daha mən bilmirdim, adam axtarırdım ki, kimə paylayayım. Satardınız da Səməd müəllim. Yox, əşi, nə danışsan. Deməli, pomodordur, xiyardır və göğərtilər də hamısı, bibərdir, hər şey, kiyələk, kiyələkdir. Hər şey öz bağımızdan. Gilasdır, hər şey. İndi o evdə qalanlar baxır da, əkir eləyir onların hamısı. Bəli, mənim bağbanlarım, onlar ağdamlıdırlar. Ağdamlıdırlar. Və yaxşı baxırlar. Həm mənə yaxşı baxırlar, həm də bağa yaxşı baxırlar. Bağa baxarsan bağ olar, baxmarsan dağ olar. Düzdür. Səməd müəllim, bəs siz nə iş görürsünüz bu bağda? Mən artıq 72-ni xırdaladım. Allah ömür versin. 72-ni xırdaladım. 20 yaşından mən elə rəhbərlik edirəm. İstər rayona, istər deməli, Bakıdan qırağa gedəndə, dəniz qırağına, Çimərliyə, o vaxtı Mərdəkam idi, Bilgələ yaxşı da dəniz Çimərliyə idi. Sanatoriyalar. Hara təşkilatçı mən idim. Həməşə mən təşkilatçı olmuşam. Müğənniləri yığıb aparırdınız. Kimi? Müğənniləri. Yox, yox. Necə təşkilatçı bəs? Yəni ki, mən öz nəslimdə ən belə jirəng edim də. Hamının halını ağlayırdınız bir sözlə. Bəli, bəli. Bu nədir? Müsit alçası. Vay, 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 vay. Nübardır, hələ yeməmişəm. Gəlin. Gəlin. Toyuq cücəviz də var. Toyuq, cücə, qaz, ördək. Göldüm. Baxın. Quşumuz da var. Quşumuz da var. Hər. Göyərçin yumurtası. Gəlin. Ora bax, gör nə qəşəng, nə gözəl. Qoyun quzu da var. Yox, var idi. Bəs nə edirsiniz? Var idi, göndərdim. Deməli, mənim qızımın həyat yoldaşı Zakatalıdandır. Göndərdi yora. Ay Allah, ay Allah. Tural məni tərrətdi. Bu basketbolla, bu tenisdən məni tərrətdi. Ümumiyyətlə, Turalla çox belə yaxın bir doğmalığınız var. Tələbəmdir. Bunlar mənim yanıma gələndə
açıq-aşkar qayıtdı ki, Səmər müəllim, institutu təzə qurtarmışıq, əlim aşağıdır, sən Allah bizə dəstək olun, mənə dəstək olun. Və mən bu qismət qrupunu götürdüm öhdəmə, bunlarla klip çəkdirdim, bunlarla mahnı yazdırdım. Mahnı yazdırdım, klip çəkdirdim və axırda da Tural da maşallah indi. Gəldi, oldu, Səməd Səmədov 2. Ya bizim bəzi qovlar deyir ki, oturmuşuq toyda bir də görürük, elə bilirik ki Səməd Səmədovdur. Yaraşda Səməd bəy. Gedəkmi? Gedək süfrəyə. Gözəl hava Fatbey kəndində, dəniz qırağında, dostumuz qardaşım Səmədin bağında və xoş gəlmisiniz, buyurun. Çox sağ olun, siz də xoş gördük. Üçüncü qonağımız niyə gəlib çıxmayıb? Üçüncü, yox, dördüncü qonağımız. Gələcəyində, yəqin ki, bir vaxtda gəlsin. Gözdür ki, veriliş qutarsın, ondan sonra gəlsin. Gələrim. Turan, gerili bil, keç o tərəfə. Yo, mən burada oturmuşam, Səmədim, illərdir siz davə edirsiniz. Sən dünənlə gəlir, arasından bilirsən, nə edirik biz. Basın, gələrim. Əliyə indi qardaş deyirsən, bayaqdan davanca deyirdin ki, nöşçə almışsan əlini bura. Valla var, göçdə əsbəti var deyiz. Amma bir daha söz deyirsən, sənə oxşayıb bu. Ay, gülər, mənə demirdin, Səmədim, bayaq demirdin ki, əlim əlini nöşçə almışsan. Səməd müəllim. Əli, Quran haqqı, bərəkət haqqı. Mən sənə demir çağırdım. Mənim ki, sürpriz idi. Deyəndə ki, əlini çağırmışam, deyirəm ona, veriliş partlayacaq. Dedim ya, yox. Əli müəllim, söz deməli, çox səmimi deyirəm ki, Günay xanımda. Səməd müəllimin xəbəri yox idi ki, mən bu günlərin Əli Mirəliyevə verişi çağırmışam. Düz deyil, mən də eşitmişdim ki, elə bir nağıl olur. Əsləmçi də maraqlı olur. Mən dedim ki, Səməd müəllimdən Mən onu Müsusərdən tanıyıram, belə. 20 ildə ATV-nin siması da ATV-nin siması da Gülsatan qız. Səmət müəllim. Bizi satmır. Satmır. Səmət müəllim, eşitmişəm prodüsorunuzdan ayrılmışsınız. Yəni, eşitmişəm demişkən, saytdə oxudum. Mən onu bilirəm ki, mənim dostum, mənim 7 ildə mənə prodüsorluğu eləyib, 7 ildə mənə dəstək olub, biz ailəvi dostuq. Bilirəm ki, Peter-dədir. Qızının yanına gedib, hə? Qız orada yaşayır. Qızının yanına gedib, hə. Amma o ki, məndən ayrılıb, onun xəbərim yoxdur. Nə danışırsınız, bilmirdiniz? Yox, xəbərim yoxdur. Aa, onda mən xəbər gətirmiş oldum sizə. Şahit, onda girərəm, internetdə baxa, oxuyaram. Ümumiyyətlə, haqqınızda yazılanları oxuyursunuz, yoxsa yox? Mənə deyirlər də, çatdırırlar mənə. Amma özünüz oxumursunuz. Özüm də hərdən bir İnstagram, Facebooka girirəm. İnstagramınız var rəsmi? Var. Əlim, sizin varınızdır. Məndə Instagram var. Instagram nədir? Mən nə bilim o nə olan şeydir. Əlim, biraz müasirləşin də. Özbeyiz olan Instagram gəzdirim. Mən internetdə, sosial şəbəkə onu öyrənmişim bir şey. Mən Instagram nədir? Mən telefonla yes, net, hə, bəli. Toy var, Allah mübarək eləsin. Yaz ona ayrım var. Siz köhnə adamlardansınız. Mən köhnə adam deyirəm, mən köhnə kişilərdən. Özü kişinin köhnəsi olmuş, kişi elə kişi olur. Əlim, bax, yəqin ki, sözümdən incimərsiz də. Yəni, mənim özümün şəxsi fikrimdir. Bax, qalmaqal elə idi ki, zamanla dəbnən ayaqlaşdınız. Yəni, qalmaqal etmək, necə deyim, gündəmin nəbzi idi. Məşhurlaşmaq istəyirdinsə, yada düşmək istəyirdinsə, gündəmə gəlmək istəyirdinsə, qalmaqal etməliydin. Sən sualı ver. Yəni, hər şeydə müasirləşdiniz. Niyə Instagrama qeyri-adi baxırsınız? Bir də üzr istəyirəm. Mən əvvələ heç mən bilmirdim ki, 90-cı illərdə, yanvar hadisələrində, haçansa sonra Instagram olacaq, haçansa mən dəbə minəcəyəm, mən onu bir fikirləşməmişəm. İnan mənə ki, mənim səmimiyyətim, mən heç vaxt yalan danışmıyam. Ümumiyyətlə, yalan mənim dilimdən çıxmayıb. Mən heç vaxt fikirləşməzdim ki, haçansa mən nəvəmlə parkda gəzəndə nəzakət adında bir jurnalist ki, mənə yaxınlaşacaq, məndən bir-iki söz alacaq. Təsadüf, bəli. 10 il təsəvvürüm mən efirdən yoxam, 10 il. Artıq mənə unudul var. Hətta mən bağımı, bir-iki bağım vardı o vaxtı satmaq istəyirdim. Zəng elədim, dedim ki, danışdılar ki, bu kimin bağı? Dedim ki, siz Əli Mirəliyev. Deyib, bağışdın, Əli Mirəliyev rəhmətə gedir bax. Getdim, ala, mən sənə danışa, Əlinin özü deyil.
Mən rəhm, ala, ala deyən ki, sənsə. Deməsən, onun toyunu mən oxumuşam. Ki, bu da qeyddi ki, bağı almaq istəyir, Məştağalı edəsin. Gəldi, aldı da. Sözüm nədir? Hətta ölüm kimi mənə qələmə verir, ya, ölən insan kimi, həyatda yoxdur da. Yəni, belə-belə söhbətlər. Yəni, biz bunu sinari, valla fikirləşməmişəm. Heç, bugün əgər mən Səmədin evindəyəmsin, demək, Səməd mənə görünə qədər yaxındır ki, mən əzbər bilirəm qapısı haradadır. Yəni, Səmədlə bizim həmişə münasibətimiz olub. Sadəcə, olduğunu demişəm. Bunda biraz böyük-böyük danışmaq var o vaxtda. Amma Səməd mənim heç kinli adam deyil, kin, məncə. Kinli olub neyməyəcəyib, yəni, bir dəqiqə deyəm, kinli olub neyməyəcəyib, yəni. Sizə sual vermək istəyirəm ki, Ruhəngiz Musəvi ilə aranız necədir? Əla. Maşın şovda çox belə üz-üzə gəlmişdiniz. Yox, üz-üzə zot gəlməmişim. Mən o, mənim əzizimdir, mən sonra üz-üzə gələrəm. Sadəcə onda hərdən tutması var, tutur, sancır mənim. Mən də kişilik eləyəm, nə cavab verim ona? Və siz görmədiniz ki, maşın şovda dedilər ki, ad kimin adını versin? Mən əgər aram yoxlar, onun adını verərdim. Mən deyim, yox, Pərvini çıxardacaq. Mən elə bir adamın adını çəkdim ki, heç kimin ağlına gəlmirdi. Hamısı elə bildim, mən kimsə də yaxınlardan da. Amma mən cəmaata başa saldım ki, Ruhəngiz mənim əziz adamdır, gözəl müğənnidir. Əzizim də olaraq qalır və hər dəfə mən ona münasibətim var, zəngləşir, danışır. İndi sən gələ bilərsiniz. Nömrəsi nəzbər bilmir, evdədir deyəsək. Mənim yazılıb bəkəmdir. Niyə, sizdə yoxdur. Məndə var, var. Ruhəngiz Musəvinin biz hamımız xətrini çox istəyirik. Çox gözəl xanımdır. Dəfələrlə verilişimdə qonaq olub. Bəs mən pis gün deyəm, mən olub ya. Sən gözəl xanımdır. Mən gözəl kişi olmuşam, mənim qəşən yeyim. Əli bir Əliyev yaraşıqlıdır. Açıqı ilə şey, götürülü baxıqı ilə görür, Ruhəngizin yanında şikolat kimi oğlan yanıb orada. Nə olub mənə? Cavanlığını yada salan Əli Mir Əliyev özünün də, elə səsinin də təravətini itirmədiyini belə sübut etdi. Hüsnün gözəl ayətləri, ey sevgili canan, olmuş bütün aləm də sənin şəninə şayan. Gəl eylə nəvaziş, gəl eylə nəvaziş, mənə ver bu sələbindən. Çünki gözəlim bu səsidir, aşıqa ehsan. Çünki gözəlim bu səsidir, aşıqa ehsan. Sordum ki, könül hardadır, aldın bu cavabı. Heç sorma tapılmaz, onu axtarsa da insan. Rəhm eylə dedim, gəl. Rəhm eylə dedim, sel kimi göz yaşını tökdü. Gəl canım ilə oynama ey, afəti devran. Bravo. Tural, sən nömrəni axtar. Hə. Tapmışam. Tapıbsa. Onda zəng elə. Zəng eləmişdim. Zəng edirik Ruhəngiz Musəviyə. Alo. Selektora qoy. Rufa. Mikrofona qoyun, mikrofona. Ə, mənəm Aygüz. Biz Səmədin mağındayıq, Səməd Səmədovunda. Bizim çəkiliş qrupu buradadır. Deyirlər ki, Ruhəngizlə münasibətin nətərdir? Deyirəm, dəf kimi. Necə əvvəldən olub, indi də elədir. İndi sən cavab ver bunlara. Necəsiz, Ruhəngiz xanım? Sağ qız, yaxşıyam, yaxşıyam. Necəsiz, səhətiniz necədir? Ruhəngiz xanım, öpürük sizi. İnşallah gələn verilişlərdə dəvət edəcəm mütləq. İnşallah. Kim Aygüzün sənsən? Hələ indi başa düşmə. Mən də sizi sağ olun, sağ olun, sağ olun. Nə yaxşı, yəni sənət insanların arasında olan münasibət xoş olanda adam nəyə açılır? Sən elə bilirsən ki, Günay, Səmədlə mən elə bir danışıram. Mən Səmədi hamısından çox istəyirəm. Bilirsən niyə? Səməd istəməli oğuldur. Əvvəldən ha, indi yox ha, hələ bəl o vaxtı, yəni yaxınlığım var. 40 il bundan qalır. Səməd, nə 40 il, 50 ilə yaxındır, hələ özünü zamanlaşdır. Hə, restoranlarda oxuydu, o vaxt indi şadlıq evlə, o vaxt yox idi, 3-4 dənə yer idi. Həmişə bundan razılıq edirdi oran, hətta maşına baxan insanlar var, onlar dedi ki, Səməd bizi razı yola, sən əlmən bizi az pul verirsən, ağızlarını verir. Dedim, hala, gələk ki, madı verəm, Allah vəşə yəm. Ay, yox da, 5 elədi, Səməd 5 verir, gedirəm, Səməd bəlkə bu neyinizsə 5 verirsən, mən bilmərəm, mən kim ayı, kim ayı, yəni ki, səxavətli insandı da, adi administrator, adi ofisant, adi maşına baxan, hətta süpürgəçi də, Səməd, Allah var yuxarıdımı demək lazım.
lazım. Da bunu Hasan Ağsaqaldan gizlədəcəyəm bunu. Bu mümkün deyil axı. Deməli bu xeyirxah olub da. Əgər bu yad tanımadı adama pul versə gör ailəsi necə adamdır. Səməd müəllim, bir də üzr istəyirəm Günah xanım. Mən bilsəydim ki, Turan, mən verilişə təşkil etmişəm. Qonaq kim gəlir? Turaqda qalacaq. Çay süzürəm, nə bilim. Aman vermirlər deməli. Dodaq tərpətməli, aman vermirlər. Turası da gələcək. Deyir, böyüklər olan yerdə susmaq lazımdır. Yaxşı, bəlkə mən deyim, o aşı gətirim. Hə, yaxşı olar. Yaxşı olar. Yaxşı olar. Sonra lazımdır bağızadı təmizləyim. Toyuqçaya gedəm. Şabaşın altında gözləyirəm. Saçınıza dayı həna qoymursunuz. Xana yox, rəng. Həna, həna. Xana, həna. Nədən belə saçların bəyazlanmış arkadaş? Xəbərin yoxdur, xəbərin. Sənə də bilim ki, bir Rusiya çəkdirən bir Türkiyə imkan vermir soğumağa. Avropa, Hollywood. Bütün cavan-cavan oğlanlar, aktyorlar, müğənnilər, saçlarını ağardırlar, tomburlar, saçlarını tomburlar, saçlarını ağardırlar, indi dəbdir. Məndə təbiidir, təbiidir. Həm də, həm də mənim, həqiqətən mənim yoldaşım əlinin xətrini çox istəyir. Həməşə onu mənə nümunə qoyur ki, bak, görürsən, sən gelib başıma rəng qoymursan, amma əli, təbii, saçların rəngi təbiidir. Hər yaşda öz gözəlliyi var da, hər yaşda öz gözəlliyi. Uca dağların başı qara olur, ağ olur. Amma bizim bəzi müğənnilər utanmırlar, 70 yaşı var, 70-dən də oyunu keçir, hələ saçı hələ qara, çorna belə edər. Əlməli, Səməd əlmə deyirdiniz ki, rəng qoyma saçı var. Yox, mən Səmədə deməmişəm o sözü, bir sən niyə deməmişəm, Səməd həmişə özünə baxan olur. Axı, onu demək ona artıq da, Səməd özünə bax, yaxşı qiyinib, şikarını qiyinib. Düzdür, mən özüm də şikarını qiyinmişəm. Bu hələ mənə həsər apardı qiyinmələr. Özü deyə bilər o. Şenəqah deyə, mən, Akif İslam, biz yaxşı qiyinmişəm. Şikarı verdi, o vaxta. Pijon, pijon Ali, pijon Alik, Alik, mən şəhərdə. Kliskam Alik idi, Alik deydi, evdə mənə. Niyə şilaqa deyirəm? Şilaqa, pijon ona deyirlər ki, statik, kim yaxşı zövqlə qiyinir. Əli, Əlinin adı Əli, bunu da Əli pulla oynayırdı. Hər gün toydaydı. Ayda 30 gün bu toydaydı. Mən buna aparat qururdum. İyonikada bunu müşahidə edirdim. Keçmişini unudanın gələcəyi olmaz heç var. Aydındır, ara verək. Süfrədən çayınızı için, yeməyinizi yiyin. Çayımı nə qədər çay içmək olar? Aşk gəlsin. Bəri bax. Xumar gözən yaş gəlir, ay, bəri bax, bəri bax, pəncərədən daş gəlir, ay, bəri bax, bəri bax, xumar gözən aş gəlir, ay, bəri bax, bəri bax. Axırda mən toylara aş gətirən kimi çağıracaq. Hə, bir bağzalı gəlsin, Mirzəyi gəlsin. Mirzəyi! Zəngilan aşını yedir. Tural, nə bilirəm? Həlimə mümkan verin, görək nə deyir. Ay Tural, bilirəm Mamon, Sibeyrə xanım. Yox, ey. Kim işirib bunu? Ağrımı qaqdım birbirine. Qazan aşırlar sizi. Zümeydə tutar. Zümeydə mən qeynəmam deyim. Rəhmətli. Adı nədir bəş? Ana xanım! Tural, anamın adı nədir? Tural, mamaya bizdən çoxlu-çoxlu təşəkkürlər. Əli qolu var olsun. Bəli. O gün olsun nəvələrin toyun görsün, mamu. Zəngilan aşından 700, indi də Qarabağların, Ağdamların, Badımcan dolmasının dadın, xayiş edin. Şirin-şirin söhbətlər gedir. Köhnə dostlar, bugün bir arada. Mən bir mağını yada salmaq istəyirəm. Sən mənim üçün bir danəsən, yeganəsən. Elimizə istərdim, gəlin gələsən. Sən mənim üçün bir danəsən, yeganəsən. Elimizə istərdim, gəlin gələsən ya. Nazlı-nazlı yarım, ey gülüzlü yarım, şirin-şirin xəyalım, ağdın ihtiyarım. Nazlı-nazlı yarım, ey gülüzlü yarım, şirin-şirin xəyalım, ağdın ihtiyarım. Şirin-şirin xəyalım, ağdın ihtiyarım. İcazənizlə bir keyfidən mahnısı ifa edəyəm. Hə, oxu.
Sənin də keyfinə ladır mənim də Həyat olsa insanın özəlində Sənin də keyfinə ladır mənim də Həyat olsa insanın özəlində Yaman fırlanır Ayıl keçir demək zaman fırlanır Gözlərim önündə duman fırlanır Kəlmə kəlmə üstə gedir dilimdə Hırdalasan yaxşı yaman fırlanır Ayıl keçir demək zaman fırlanır Gözlərim önündə duman fırlanır Kəlmə kəlmə üstə gedir dilimdə Keyfünə ladır məndə Həyat olsa insanın özəlində Sənin də keyfünə ladır məndə Həyat olsa insanın özəlində Qatdan sonra dostlar nərd taxtasının başına keçdilər. Oyunçu aparsın dedilər. Nədir? 3-4. Çəkilişə gecikən Sevimli xanım, Nüşabəl əskərlini, sənət yoldaşları bax belə qarşıladı. Nəhayət ki, verilişimizin sonuna doğru da olsa, verilişimizin gülü, çiçəyi Nüşabə xanım gəldi. Bravo! Nə gecikdi? Nə gecikdi? Ay, nə bilim valla, mən heç gecikməyə xoşlamıram. Bahalı adamlar həmişə gec gəlir. Sən bunu söyləri. Məni tura dəvət edir və dedi ki, Səməd müəllimin bağında. Səməd müəllim bağı da maşallah. Gəl ha gəl, gəl ha gəl, gəl də çatdıq elə. Gec də olsa çatdırdı. Gün ortadan Nüşabə xanımı gözləyirik. Verilişə son vermirik ki, Nüşabə xanım bu gün gəlir. Nüşabə xanımı gözləməyə deyək. Anlamayın, əyib yox. Nüşabə xanım, burada olanlardan kimdən incimisiniz? Əlidən.
Məndə həmişə. Əli ömrü boyu pul kəsən olub, onu. Söz tapdı. Pul kəsən. Heç yeridir bu. Bir, iki, bir daha ikincisi mən. Hesabı çox güclü bir. Ən çox istədiyi adam mən olmuşam incəsənətdə. İnanın mənə ki, çünki adam uman yerdən küsəli. Biz dövlət mahnı rəqs ansamblında filarmonda işləmişik. Xarici ölkələrdə olmuşuq dəfələrlə və biz müşahibənin mən nə qədər tanıyıramsa bir Allah bilir. Yəni bəli, İnsan bəli. Kimi, yaxşı müğənni kimi. Siz hamının qüsurunu deyən adam sizin üzünə deyirsiniz. Müşahibə xanımın hansı qüsuru var? Qüsurudur ki, gərək oxumayaydı. Oxuyub da. Çünki, niyə? Çünki o oxunmamış alimdir. Bütün sahələri bilir o. Oxumağı ona biraz da gözəllik gətirir. Çünki bu uşağın, bu insanın canında, bilirsən, necə deyim sizə buna? Bütün sahələrdən xəbəri var bunun. Bunu anlatmaq qeyri-mümkündür. Bütün sahələri bilir. Şəkidə vəziyyət necədir? Gəyib gəlirsiniz? Bəli, Şəkiyə elə təzəlik çəkə, getdim, gəldim. Allah hər kəsin dünyasını dəyişən insanlarına rəhmət eləsin. Şəkiyə getdim, iftar süfrəsi verdim. Orada iftar süfrəsi oldu və qəbr üstə getdik, ziyarət elədim, gəldim. Müşahibə xanım o qədər ailəsinə bağlı bir xanımdır ki, mən onun hələ də o ölümlərlə barışmadığının şahidi oluram da. Hər dəfə gözü dolur, hər dəfə təsirlənir. Nə bilim, qismət də, o qismətdir. Hər şey, mən elə gəlirdi ki, mən bu dünyada aşa bilməyəcəyim bariyer yoxdur. Amma bir dənə orada... Görürsən, zəif yeridir. Çünki əgər valideyni istəməyən insan, ona layiq öyüdü olun, nə vətəni istəməz, nə onun uşaqlarını istəməz, nə onun ümumiyyətlə həyatda sevgisi... Əlişdə, bacım. Bacım bilirəm də, mən ora gəlirəm ki, doğma bacısı... Mən bacım əlimi əlimi şəhsən tanışım. Çox yaxın olmuşum. Mən ola ailəsinə yaxın olmuşum. İşlənilən qulağına ilaqda, yəni pis xəstəliyə tutuldu da, özür dilək sağlıq. Müşahibə xanım, nə həcəb soruşmursan, mənim həyat yoldaşım, sənin rəfiqəm, sənin İradə xanım haradadır? Mən valla belə boylanıram. Siz bilirsiniz ki, Müşahibə xanım Azərbaycanın gözəl güşəsi Şəki şəhərindəndir. Səhərdən cibirlə Və dəfələrlə mənə deyib ki, Səməd, sən Allah Şəkiyə gedəndə mənə zəng vur, səni orada qarşılasınlar. Da, belə olub zəng eləmişəm, məni qarşılayıblar, aparıblar Marxala, Marxal da dünyanın yaşında tanınmış. Sən yuxarı çıxmışsan, xan yaylağına, ay çıxmışsan ha, xan yaylağına, onu mən çıxmışam ora, ayaq yalın. Tortu kəsə mi? Bayaqdan baxıram, bu tortu kim gətiribsə, çox belə... Bu tortu günay. Mən gətirmişəm. Günay gətirdim. Görürsünüz burada nə yazılıb? Toylar kralı. Artıq toylar kralını səbətməm. Qoyun bir kralı. Dövlətimiz sizi necə dəyərləndirib? Rezidentimiz sizi necə dəyərləndirib? Respublikanın xalq artisti kimi fəxri adımız var. Bu bütün adlar kölgədə qalır. Düşdür. Sizə mən can sağlığı arzulayıram. Sağ olun, sağ olun. Arzumudur ki, bu bağa gələk həmişə. Bax, bağda nəvə toyuyasınız açıq havada. Bəli, bəli. Gəlin gətirəsiniz. Mənim arzum var ki, bir... Çox yox, 5 ildən sonra biz bir yerdə bax, yenə burada olaq. 5 il. Hələ Allahdan 5 il istəyirəm. Səməd Səmədovun bir brend sözü var. Gələn il bu vaxtı burada olur. Bəli. Yox, mən gələn olsun da, mən 5 il istəyirəm. Səməd müəllim, başlayın. Kim? Ay Allah, haradan başlayaq? Tacdan. Ortasından. Toylar kralı, bu mənim apardı. Niyə belə? Bu ansambli pozmayaq. Aha! Karol Lir! Şəkilimizi çəkin. Biz kulinariyadan Seyid bəyə təşəkkür edirik. Minnətdarıq. Çox dadlı tortlar bişirirlər onlar. Kərə yağırlar. Siz də sifariş verə bilərsiniz. Əziz dostlar, Yasamalda yerləşir. Bir-birindən dadlı, ləzzətli, şirniyyatları Tac olundu, mikrofon səni. Mənə də mikrofon bəsim dələ. Mikrofon mənə də taz. Elə həmişə belə olur. Sonra da yox olur. Amma mikrofon həmişə lazım. Oxuyana mikrofonla. Hə, qardaşım, necədir? Yaraşır. Dikkat. Yaraşaydı. Ay, yaraşaydı. Əli. Əli. Nəğmə olub nəyə nə nə nə. Nə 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 n
Bərabər. Əziz dostlar, diqqətiniz üçün təşəkkür edirik. Gələn həftəyə qədər öpürük sizi. Hələlik. Sağ ol. Nəyim, nəyim? Hə? Sağ ol, mikrofon bək saxla. Saxlamışam. Atamın gözü saxlamışam. Bırak bura əlimdə. Əlim, yiyə bilərsiniz, mikrofonu da yiyə bilərsiniz. Yemək. Onu da mən yemək, adam söyləyir, bax, yemək. Arişka, Acan. Mikrofonu bək ol. Ona qoyuram başı var. Yox, bunu qoyma. Çünki mən kral çoxdanam.